Prezident İlham Əliyev Tiflis meri Kaxa Kaladzeni qəbul edib. Hoş gəlmisiniz. Sizi ürəkdən salamlayıram. Azərbaycanda dəfələrlə olmuşsunuz. Bugün Tbilisi şəhərinin meri kimi gəlmisiniz. Dünən mənə verilən məlumata görə Tbilisi və Bakı şəhərlərinin tarixində əlamətdar hadisə baş verib. Qardaşlaşma haqqında saziş imzalanıb. Mən bunu alqışlayıram. Çox düzgün addımdır. Və düşünürəm ki, təbii addımdır. Çünki ölkələrimiz də qardaş ölkələrdir, xalqlarımız da qardaş xalqlardır və təbii ki, paytaxtlar da qardaş paytaxtlar olmalıdır. Və eyni zamanda həm Bakı, həm də Tbilisi tarixi şəhərlərdir və hər iki şəhərdə bir çox tarixi memarlıq abidələri mövcuddur. Hər iki şəhərdə köhnə kvartal var, Şəhri şəhər və köhnə Tbilisi. Və siz də yaxşı bilirsiniz ki, heç də bütün ölkələrdə belə şəhərlər yoxdur ki, köhnə kvartal olsun və o kvartalların siması qorunsun. Və tarix boyu Cənubi Qafqazda həm Bakı, həm Tbilisi həmişə öz gözəlliyi ilə fərqlənirdi və həm siyasi, həm iqtisadi, həm mədəni mərkəzlər rolunu oynayırlar. Və əlbəttə ki, dünən imzalanmış sazişdən sonra iki şəhər arasındakı təmaslar daha da sıx olacaq və olmalıdır. Yəqin ki, birgə fəaliyyət planı da hazırlanacaq. Mən istəyirəm ki, çoxlu qarşılıqlı səfərlər olsun, ictimaiyyət nümayəndələri, media nümayəndələri, tanınmış şəxslər müntəzəm olaraq qarşılıqlı səfərlər etsinlər. Həm Tbilisi, həm Bakı dünyanın heç bir başqa şəhərinə oxşamırlar. Mən bilirəm ki, siz şəhərin meri kimi çox böyük səylər göstərirsiniz və şəhərin tarixi simasını qorunmaq istiqamətində çox böyük addımlar atmışsınız. Çünki Tbilisi şəhərinin tarixi hissəsi hesab edirəm ki, dünya üçün çox əhəmiyyətlidir, çünki bu unikal bir memarlıq əsəridir. Və əlbəttə ki, hər bir böyük şəhər kimi inkişaf etməlidir və bilirəm ki, sizin rəhbərliyiniz altında bu inkişaf da çox düşünülmüş şəkildə aparılır. Sizin fəaliyyətinizi biz çox yüksək qiymətləndiririk və Gürcüstan-Azərbaycan əlaqələrinin inkişafında da siz böyük səylər göstərirsiniz, Azərbaycanın dostusunuz. Bir daha xoş gəlmişsiniz. Cənab Prezident, ilk növbədə məni qəbul etdiyiniz üçün təşəkkür edirəm. Bakı şəhərinə gəlmək mənim üçün həmişə xoşdur. Bakı, buranın mədəniyyəti, ənənələri, insanları məni həmişə valeh edib. Şəhər gündən günə gözəlləşir, abadlaşır, biz bunu alqışlayırıq. Bugünkü səfər üçün bir daha təşəkkür edirəm. Gürcüstanın ərazi bütövlüyünü və suverenliyini dəstəklədiyiniz üçün sizə təşəkkür edirəm. Gürcüstan da öz tərəfindən hər zaman Azərbaycanın ərazi bütövlüyünü və suverenliyini dəstəkləyir. Dünən qardaşlıq haqqında mühüm sənəd imzalandı. Lakin biz hər zaman qardaş olmuşuq. Hər zaman bir-birimizə dost və dayaq olmuşuq. Şəxsən mənim üçün Azərbaycan çox yaxın ölkədir. Burada çoxlu dostlarım var. Mən energetika naziri olanda da buraya gəlirdim və çox şadam ki, yenə burada, Bakıdayam.